Sumqayıt şəhərində yerləşən Şadlıq sarayının birində kütləvi dəvada ölen və yaralıların olduğu bildirilib. Hadisə şəhər ərazisindəki Şadlıq saraylarından birindəki toy məclisində baş verib. Məlumata görə Sumqayıtda toyda tərəflər arasında düşən dəva saray qəsəbəsi parkında davam edib. İtçikli tərəflər arasında gərginlik bir neçə nəfərin bıçaqlanması ilə nəticələnib. Hadisə nəticəsində bıçaqlanan şəxslərdən biri ölüb, bir neçə nəfər isə xəsarətlə xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, Qanqölünə çevrilən toyun vəzifəli şəxslərdən birinin övladının məclisi olduğu da deyilib. Hazırda faktla bağlı araşdırma aparılır.